çox pis bir halda, çox illər uzunu əziyyət çəkib, diplomumuzla necə lazımdır, həvəslə işimizdə işləyən müəllimələr bugünkü gündə bu attestasiya problemindən sonra çox pis vəziyyətə düşüb qalmışıq Nazirlər Kabinetinin qabağında, qalmışıq Mədəniyyət Nazirliyində, gəlmişik Sumqayıt şəhəri yenə də Mədəniyyət şöbəsində. Axı niyə biz belə olmalıydıq? Bizim 25 il bundan qabaq, mən özümdən götürürəm, 25 il bundan qabaq aldığım diplom o qədər mi yararsız sayılır ki, mən 25 il dərs keçdiyim uşaqlara indidən yararsız müəllimə kimi təqdim olunub işdən uzaqlaşdırılıram. Çox xahiş edirəm, müvafiq orqanlar, instansiyalar bunları nəzərə alsınlar. Mənim səsim bütün məktəbin səsidir, mənim səsim bütün musiqi məktəbində çalışan müəllimlərin səsidir. Çox xahiş edirəm, bunu nəzərə alın, bunu qeydə alın ki, olmaz, aprel ayında işsiz qoyub bizi. O qədər problemli müəllimələrimiz var ki, tək qadınlarımız var, əlil uşaqlara baxar. Düzdür, deyirlər, əlil uşaqlar üçün qəyyumluq olanları var falan filan. Mən özüm şəkər xəstəsiyəm, heç mənim dokumentimi götürmədilər, hansı ki, məcəllədə o dokument daxil olunubdur. Dedilər ki, o dokument keçərli deyil. Olsun, keçərli olmasın, mən heç o maraqlı da deyil. Mənə maraqlı olan odur ki, mən işimə bərpa olunum, mənim kollegalarım işlərinə bərpa olunsunlar. Bu qədər haqsızlıq olmaz. Mən bugün sabah bu efirlərdə yayınlanacağamsa və bunu mənim valideynlərim, mənim şagirdlərim keçmiş, gələcək fərqi yoxdur. Onlar nə dərəcədə mənim reputasiyamın aşağı salındığını şahidi olacaqlar. Bunu necə bu dövlət qəbul eləyir? 25 ildir mən müəllimə kimi çalışıram. 3 nömrəli uşaq İncəsənət məktəbində. Bu çox haqsız bir yanaşma oldu. Çox haqsız yanaşma oldu. Çox xahiş edirik. Bunları nəzərə alın. Məni kimi neçə belə yüzlərlə, minlərlə müəllimə, hətta attestasiya davam eləməkdə gedir, bölgələrə də gedir bu, demək ki, bu xitam. Bizdən başlayıbsa bölgələrə doğru gedir. Bu yaxşı nəticələnmir. Yaxşı nəticələnmir. Bütün qadınlar, qızlar, xanım, xatın qızlarımız qalır çöldə. Bu nə qədər düzgündür. Onlar harada işləyəcəklər? Əksəriyyəti də 35, 45, 50 yaş olan müəllimələrdir. Çox xahiş edirik. Səsimizi lazım olan yerlərə çatdırasınız. Attestasiyanı qərəzli şəkildə elədilər. Yəni ki, bu imtahan şəffaf olmadı. Yəni ki, ilin ortasında imtahan olmur. Müəllimlərimizi hamısı savadlı müəllimələrdir. Heç biri savadsızlığını deyirlər. Ancaq savadsız müəllimələrimiz yoxdur. Hamısı savadlı müəllimələrdir. Hamısı özlərinə inanandılar. Yəni ki, mən özüm də imtahana girmişəm, yəni imtahanda sualların hamısına cavab vermişəm və məni kəsiblər. Nəyə görə, nə səbəbə görə? Bu imtahan müəllimlərin bilik, bacarıqlarını üzə çıxartmaq üçündür. Yəni müəllimlərin heç biri məktəbdən azad olunmayacaq, işlərində olacaq. Yəni biz əgər şagird yetişdiririksə, ilin ortasında müəllimləri nə dərəcədə düzdür ki, hamısını xitam verib çıxartmaq. Bizim bu işimizə baxılsın, biz məktəbdən çıxarılma olmasın, bizə şans verilsin ki, həqiqətən işimizə davam edək. Yəni bizim müraciətimiz bundan ibarətdir ki, heç bir müəlliməni, heç bir ananı çörəksiz qoymasın. Yəni bütün müəllimələrimiz mədəniyyət şöbəsindəki müdiriyyətə üzümüzü tuturuq. Müraciət eləyirik ki, bu boyda qadınları çörəksiz qoymasınlar. Biz sizdən xahiş eləyirik artıq dərəcədə bütün müəllimləri işinə qayıtsın və heç bir müəlliməni çörəksiz qoymasın. Deməli, bildiyiniz kimi fevralın 28-i musiqi müəllimlərinin attestasiyası keçirildi. Müəllimlərin 50%, demək olar ki, 50% imtahandan kəsildi. Halbuki elə müəllimələr kəsildi ki, o müəllimələr müsabiqələrə, nə bilim, festivallara uşaq çıxarıblar. 30 il, 40 il stajı olan müəllimələr kəsildi. İndi həyəcanlı mı oldu, hansısa bir suala cavab vermədi mi? Bu təbii haldır. Yəni, o 10 dəqiqənci, indi də müəllimələrə xitam verilir. Xitam verilir, hal-hazırda da xitamlar davam etdirilir. İndi bizim xahişimiz odur ki, mən bütün müəllimlərin adından danışıram, Sumqayıt, Bakı müəllimlərinin adından danışıram ki, çox xahiş edirik, bizə yəni kömək eləsin, səsimiz lazımı orqanlara çatdırılsın.
bizə kömək olunsun. Xitam verilən müəllimlərin və yaxud işi indi hansı ki bu xitamlar davam edir, bunlar dayandırılsın. Çox xahiş edirik. Bu qadınlar yəni nə etsinlər? 30 il, 40 ilin müəllimələridir. Dövlət banklarına borcu olanlar var, nə bilim, hərənin bir problemi var. Çox xahiş edirik, bizim bu səsimiz lazımi orqanlara çatdırılsın. Çox təəssüf edirəm ki, belə bir şəraitdə mən belə bir müsahibəni verirəm. Amma başqa əlacımız yoxdur. Bizi ilin günün bu vaxtında işimizdən ayırıblar, atıblar, çıxardıblar, xitam vermək istəyirlər bizə. Neçə ilin müəlliməsiyəm, 37 ilin müəlliməsiyəm. Mənimlə olan müəllimələr də var. Çox pis vəziyyətdə qalmışıq.